Şakir əminin isə tək dayağı idi. Evinə çıraqdı, qorun qarısı. Bu kitab dil açdı, danışdı sanki. Görmədən sevdirdi bizə şəhidi. Çətin umudaram, mən bundan sonra adı kitablara düşən şəhidi. O bir mələk idi, ölərdən elmiş. Hər kəsin qəlbində iz salıb getdi. Necə gəlmişdisə öz cənnətinə, elə də zirvəyə yol alıb getdi.